Bir vaxtlar mənim də sənin kimi atam var idi. Amma artıq böyümüsən. Ağlın kəsir ki, əslində şəhid haqqında keçmiş zamanda danışmazlar. Mənim atam, sənin baban Əhməd şəhiddir. Şəhidlərsə ölmürlər. Bir vaxtlar mən də sənin kimi atamı həm görür, həm hiss edirdim. Əlimdən tutanda, qabarlı əlinin istisini, sinəsinə sıxanda alovlu ürəyinin döyüntülərini. Şəhid Əhməd Məmmədov 1-ci Qarabağ müharibəsinin qəhrəman şəhidlərindən biri. Niyyəti cəbhə idi, mənzili də elə ora oldu. Müharibədə, səngərdə yerini tutdu. Orada ruhu rahatlıq tapdı. Ancaq vətəni düşünən insan vətənin dar günündə də onu tək qoya bilmirdi. Şəhidimizin döyüşçü yoldaşının dediyinə görə, Əhməd döyüşdən qabaq bir ovuc torpağı ovucuna götürüb sıxar, sonra da öpüb gözləri üstünə qoyarmış. Vətənini, torpağını canından çox sevən qəhrəmanımız sonuncu döyüşdə 1994-cü ilin aprel ayının 11-də Ağdam rayonunun Çəmənli, Gültəpə, Güllücə kəndlərinin yüksəklikləri uğrunda gedən ağır döyüşlərdə şəhadətə yüksəlir. Üç güllə yarası alan qəhrəmanımızın bükülmüş əlini açarkən bir ovuc torpağın olduğunu şahid olurlar. 1-ci Qarabağ müharibəsində qəhrəmancasına həlak olan Əhməd Məmmədovun şəhadətə ucalmasının 30-cu il dönümünə həsr olunmuş anım tədbiri baş tutub. Tədbirdə şəhidin həyatına həsr olunmuş Şəhid Əhməd Oğluma Məktub filminin təqdimatı həyata keçirilib. Film şəhidin oğlu Zaur Əhməd tərəfindən hazırlanıb. Bugün Azərbaycan hərb tarixində mühüm döyüşlərdən biri 11 aprel döyüşlərinin 30-cu il dönümüdür. O gün Sumqayıt batalyonundan 12 nəfər şəhid olub. Həmin 12 nəfərdən biri də mənim atam, Şəhid Əhməd Məmmədovdur. Əslində, bugünkü tədbirin keçirməkdə məqsədimiz həm şəhidlərimizin ruhunu, xatirəsini yad etməkdir, həm də bir gələcək nəsilə müəyyən mesajlar verməkdir. Bugün filmimizin təqdimatı olacaq. Burada filmdə əsas məqsəd bir sadə bir Azərbaycan vətəndaşının qəhrəmanlıq zirvəsinə ucalmasına gedən bir həyat hekayəsidir. Təbii ki, hər bir insan üçün əzizini itirmək ağırdır, amma burada bir qürur, bir şərəf məsələsi var. Biz şəhid övladları olaraq atamızın vətən uğrunda canını fəda etməsinə görə qürur duyuruq. Ağrı acını öz içimizdə çəkirik, amma ən vacib olan məsələ odur ki, bizim bugün torpaqlarımız tam azad olunub, Azərbaycan mütləq ərazi bütövlüyünə sahiblənib və şəhidlərimizin qanın yerdə qalmadığı sübut olunub.